Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Avqustun 4-ü saat 14:50-dən 00:00-ədək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vidi rayonunun Arazdəyan, Basarkeçər rayonunun Yuxarı Şorca, Əzizli, Şişqaya və Qarayman, Çəmbərəy rayonunun Ardanış yaşayış məntəqələrində yerləşən mövqələrindən Sədərəy rayonunun Heydərabad, Gədəbəy rayonunun Nova İvanovka, Qalakənd, Kəlbəcər rayonunun İstisuva, Yellicə, Daşkəsən rayonunun Təzəkənd yaşayış məntəqələri istiqamətində yerləşən Azərbaycan ordusunun mövqələrini fasilələrlə atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Əməliyyat şəraiti bölmələrimizin nəzarəti altındadır.